Ondan sonra bizə bir mesaj gəldi Ermənistandan, Ermənistan nömrəsi ilə. Orada da yazılmışdı ki, sizin uşaq bizdədir, cəsədi bizdədir. Gəncə şəhər sakini Orxan Yusubov 2-ci Qarabağ müharibəsində döyüşməyə gedib, ailəsi ilə sonuncu dəfə 2020-ci ilin sentyabr ayının 26-sında əlaqə saxlayıb. Həmin tarixdən sonra Orxandan ailəsi heç bir məlumat ala bilməyib. Onun şəhid olması ilə bağlı da məlumat yoxdur. Orxanın adı itkin düşmüş hərbi qulluqçuların siyahısına salınıb. Atası Allahverdi Yusubov aidiyyatı qurumlara müraciət edərək köməklik istəyir. Sentyabrın 21-dən hərbi komissarlıqdan zəng gəlib çağırıblar. Bu da gedib hərbi komissarlıqdan təlim toplantısına deyib, çağırırlar. Mən də zəng elədi ki, mənim hərb biletimi gətirib, komissarlıqdan çağırırlar. Mən də apardım, hərb biletini verdim, oradan apardılar en sahildə hərbisiyə, təlim toplantısına. Ondan sonra da ayın 26-sı, sentyabrın 26-sı bizə zəng elədi, səhər-səhər idi ki, bizi gətiriblər Toğanaya, biz Toğanadayıq. Ailə üzvlərimizlə hamısından da danışdı. Ondan sonra elə danışıq oldu. Ondan sonra bizlə əlaqə olmadı. Biz də maraqlandıq hərbi komissarlıqla. Hərbi komissarlıq da maraqlanırdı. Sonra ma dedi ki, bir get hərbi prokurorluğa. Getdim hərbi prokurorluqda, orada ma siyahı göstərdi, itkinlərin siyahısıdır. Oradan dedi ki, hələ orada biz şey eləyə bilmirik, neytralımız onadır. Ondan sonra belə qaldı bu. Müharibə sona çatandan sonra da oradan getdirib axtardılar. Bunlarla olan bütün nə qədər ki, bunlarla bərabər şəhid olmuşdur. Onların şəhid kimi gətirdilər. Mənim oğlum orada aralarında yox idi. Haralar müraciət elədiniz? Bax, misal üçün o prosesdən sonra. Həmin prosesdən sonra müraciət eləmişik Qırmızı Xaç Cəmiyyətinə. Ondan sonra prezidentə məktub yazmışıq, cənab prezidentə. Bu haqda orada da axtarışlar hələ ki gedir. Amma bir şey yoxdur. Biz də güman edirik ki, oğlunuz ola bilsin ki, bəlkə də əsir düşübdü. Buradan devlet organlarına ve cənab prezidentə müraciət edirəm ki, xahiş edirəm, bizim oğlumuz yoxdur, itkindir. Ola bilsin ki, əsirlikdədir. Bunu da onlar tərəf, Ermənistan tərəf gizlədir, demir. Çox adamların belə itkinləri var. Çox adam da deyir ki, onlar gizlədirlər. Qırmızı xaçdan heç nə demirlər. Mən xahiş edirəm prezidentdən bu işlə əlaqədar ciddi məşğul olsun ki, bizim evlatlarımız oradan tapılsın, gətirsin. Ya ölüsü, ya dirisi. Orxan Yusubovun axtarılması ilə bağlı sosial şəbəkələrdə məlumat yayılandan sonra WhatsApp sosial şəbəkəsi vasitəsilə ailənin əlaqə nömrəsinə Ermənistan nömrəsindən təxribat xarakterli ismarız da yazılıb. Bu barədə biz Facebook'a sosial şəbəkələrə müraciət elədik ki, ola bilsin ki, onları, oğlunu tanıyanlardan, əsgər yoldaşlarından bəlkə müraciət edərlər. Ondan sonra bizə bir mesaj gəldi Ermənistandan, Ermənistan nömrəsi ilə. Orada da yazılmışdı ki, sizin uşaq bizdədir, cəsədi bizdədir. Biz də onunla barədə biz getdik devlet organlarına müraciət elədik, həmin mesajı vermişik. İndi biz də ümid edirik ki, bizim oğlumuz əsirlikdədir. Xahiş edirəm cənab prezidentdən bu işinə əlaqədar ciddi məşğul olsunlar ki, bizim də evlatlarımız tapılsın, gətirilsin. Ya ölüsü, gətirilsin.